Bugün Premier Liga'nın 24. turunda Xəzər Lənkəran başı qarşılaşmasını sizə Xəzər Lənkəran TV təqdim edəcək. Komandalar artıq meydandadır. Qonaq Bakı komandasının start heyəti. Qapıda Elxan Əhmədov 12 nömrə. Nömrə 2 Nicat Əskərov, 5 Georgios Pelagias, 6 Vüqar Bəybalayev, 7 Nuran Qurbanov, 10 Nurlan Novruzov, 19 Eltun Hüseynov, 56 Qeyrət Əliyev, 77 Ramazan Abbasov, 85 Jaba, 99 Kamil Nurəhmədov. Bakı komandasının baş məşqçisi İbrahim Uzunca. Xəzər Lənkəran start heyəti. Qapıda Vekaslav Tomic. Müdafiənin sağında Kamran Abdullazadə, müdafiənin mərkəzi Rasim Ramaldanov, Elvin Mirzəyev, müdafiənin sol cinahı İlyas Səfərzadə, meydan mərkəzində kapitan Rahid Əmirquliyev və Alfred Sanko. Cinahlarda Kazım Kazımlı sol cinah, Elnur Cəfərov sağ cinah, yarım müdafiə. Sadio Tonkara. Hücumun arxasında və hücumçu Ağabalan Ramazanov. Komandanın baş məşqçisi Elbrus Məmmədovdur. İndi Xəzər Lənkəran mərkəzdən oyuna başlayacaq. Ağabalan Ramazanov və Sadio Tonkara ilə. Əvəzəcilərin heyətində əsasən yarım müdafiəçi kimi oynasa da Kamran əsas heyətdə hələ John Toshuk'un vaxtından məhz sağ cinah müdafiəçisi kimi sınanılırdı Kamran. Və indi nəhayət bu mövqədə o imkan tapdı oynamağa. Ümumiyyətlə bu mövsüm Xəzər Lənkəranın sağ cinah müdafiəçi mövqəndə çox oyuncular oynayıb. Sadio çox yaxşı oynadı. Ümumiyyətlə Sadio meydanda olan futbolçulardan ən sərbəst mövqəyə malikdir. Bunu deyə bilərik. Nədənsanın istənilən nöqtəsində görmək olur Sadionu. Elnur yaxşı sağladı sinəsi ilə topu. Sadio Ağabala Ramazanov ötürmə. Dərhal cərimədə siz oturun. Ağabala ölçüz yerinə yetirdi zərbəni və gözəl bir gol vurdu. Yaxşı ki Ağabala dedim sözünü qulağa asmadı, ötürmə etmədi və qapını nişan aldı. 1-0 Ramazanov. Erkən gol vuruldu və bu gol Xəzər Lənkəranın aktivinə yazıldı. Bravo Ağabala. Əla düşündü, əla da vurdu. Buna söz ola bilməz. Ramazanov soyadlı digər bir 10 nömrə çox belə yaxşı qollar vurub. Bizi sevindirib. Qayda pozuldu Jabaya qarşı. İlyas Səfərzadə tərəfindən dərhal başladı Bakı oyuna. Elton Hüseynov tək toxunuşlu ötürmələrlə çıxmağa çalışdılar və Sanko imkan vermədi, amma özləməsində Raid top ötürdü. Sanko topladı. Sanko irəli sol cinahla topu meydanda saxlaya bilir. Ötürməsi Ağabala Ramazanova, əla. Kömək edən lazımdır Ağabalaya. Artıq sadəcə cərməmədə çəsindədir Ağabala. Bu dəfə qapı çərçivəsini yoxladı. Nəsə bugün Ağabala nişangahını düzəldib. Ramazan Abbasov geriyə ötürmə. Xəzər Lənkəran o dərəcədə güclü pressing etməsə də Bakı futbolçularının pressing zamanı bir qədər tərəddüd etdiyini, özlərini yüngülcə də olsa itirdiyi hiss olunur. Ona görə pressingi bir qədər artırmaq lazımdır. İndi Xəzər Lənkəran qapısına doğru çox təhlükəli hücum. Burada arxaya ötürmə təhlükəli idi. Ağabala Ramazanov artıq topu uğurlamağa hazır idi, amma Vüqar Bəybalayev topu saxlaya bildi. Qeyrət Əliyevin ötürməsi Kamil Nurəhmədova. Nurəhmədova yerlə ötürməsi Elvin Mirzəyev. Təhlükəli topun qarşısını alır. Səfərzadə ötürməsi alınmadı. Ufa burada Sanko görün. Nə şəkildə getdi topa. Yenə də Sanko başla. Topu zalaşdırır. Ramazan Abbasov. Başla daha bir zərbə. Tomic. Bu da ki oyunun ələli ən yaxşı save-i. 9-luqdan çıxartdı topu. Burada Sadio möhtəşəm sürət yığır. Hakimin qərarı sarı vərəqə. Geri ötürmək Kamran Abdullazadə. Onun ötürməsi Pelagios bu topun qarşısına alsa da Raid Əmirquliyev onu ələ keçirir və Xəzər Lənkəran indi 3-3 gedir Sadio Tonkara ilə. Raid Əmirquliyev də var arxada. Sadio hansı qərarı verəcək? Daxil oldu cələr edəcəsində. Ötürməsi Raid Əmirquliyev bu cəhdi. Bu dəfə çərçivəyə getsə də qapçı üçün heç bir gözlənilməzlik
İlyas. Havan barızını kazandı ama Sanko topu götürebilmedi. Sağ cinahla başlayan Cumhur. Ramazan Abbasov. Götürmesi. Nurlan Mavruzov. 1-1. Bu bir cinah kesitlerinden. Biri nihayet ki nəticəsini verdi dediğimiz kimi. Bakın futbolcularına boş saxlayırdılar müəyyən epizodlarda Xəzər Lənkəran futbolcuları və bu epizodlardan biri qol və nəticələndi. Özünü zamanında yetirdi. Kazım yayına bilir Elton Hüseynov'dan. Ötürmə vermək lazımdır artıq Ağabalaya amma Bəybalayev bu ötürmənin qarşısını aldı və bununla da ilk hissə bitdi. 1-1 Xəzər Lənkəran başı oyununda kiçik fasilədən sonra görüşürük. Şimdi Bakı oyuna başladı. Mərkəzdən Qeyrət Əliyev. Ramazan Abbasov Bakının sağ cinahlı növbəti hücumu ötürmə. Nurlan Novruzov topu saxladı. Başı üzərindən zərbə Tomiç yerindədir. Tomiç topu yaxşı daxil etmədi oyuna və Bakı növbəti hücumunu qurur. Sol cinahdan bu dəfə Nicat Əskərovla ötürməsi nədir? Burada uğursuz rikoşet az qala topu Xəzər Lənkəran qapısına gələcəkdir. Elvin Mirzəyevdən 52-ci dəqiqə Bakı korner yerinə yetirir. Jaban zərbəsi Tomiç dizləri ilə topu götürdü. Uzaqlaşdırdı, çox təhlükəli belə top idi, anlaşılmaz bir top idi. Ramaldanov düşündü, ötürməsini Sankoya verdi. Daha bir ötürmə Ramaldanovdan bu dəfə Kamrana. Kamran topu saxladı, Sadio top istəyir. Kamran yaxşı yayındı. Nurlan Novruzovdan ötürməsini verdi. Ağırlar Ramazanov, Ağırlar zərbəsi. Elxan Əhmədov. Çok maraqlı şəkildə topu qarşısına aldı Nurlan Novruzov. Rahid. Rahidin ötürməsi Kamran istiqamətinə. Kamranı qabaqlamağa çalışır Bakı müdafiəsi ama Kamran ötürməsini edə bildi. Başlı zərbə. Gol! Ağabala Ramazanov Kamranın nəhayət ki hücuma qoşulması öz təsirini etdi, öz effektini verdi. Onu basması qol ilə nəticələndi. Bravo Ağabala. Bu dəfə başla fərqləndi. Məncə bu onun Xəzər Lənkəran kariyerində ilk dublidir. İndi isə belə. Kamran Abdullazadə. Əvəzləndi. Əhsən Kamran sona qədər, sona qədər oynadı və asistini etdi. İndi baş hakim və yanxət hakimi məsləhətləşirlər. Nəticədə Ağabala Ramazanovu yanına çağırır. Baş hakim və qırmızı vərəqə verdi ona. Niyə? Çox maraqlıdır. Bəli, öyrəşdiyimiz kimi son dəqiqələr gərgin şəkildə keçir. Xəzər Lənkəran mərkəzi stadionda. Pelagios artıq hücuma qoşulub. Elvin Mirzəyevin müdaxiləsi indi ən əsası. Qərar. Baş hakim bunu görməlidir. Sarı vərəqə. Bu ikincidir. İkincidir Pelagiosda. Bəli, çox ədalət belə bərpa oldu. Daha bir asma. Sanko. Ve nihayet oyun bitti. Amızı tebrik ediyoruz. Xəzər Lənkəran devrede ilk qələbəsini kazandı. Başı üzerinde 2-1 Ağabala Ramazanovun dublu. Sağ olun. Hemşe futbolda.